Dəyərli izləyicilərimiz, sizlərə elə bir həyət evini təqdim edirəm ki, bu evi bu gün kim alsa udacaq həqiqətən də. Tam əşyaları ilə birlikdə satılan əla təmirli, marşrut dayanacağına çox yaxın hündür ərazidə yerləşən super bir həyət evidir. Bu ərazidə hal-hazırda nəinki əşyalı, əşyasız bu qiymətə ev yoxdur. Marşrut dayanacağına yaxın evin də torpağın da kupçası olar və gördüyünüz bütün əşyaların hamısı yepyenidir. Yəni çox təzə, çox yeni əşyalar ilə satışa çıxarılmış, təcili satılan bir həyət evi. Bu evimizin qonaq otağıdır. Baxın, burada yerləşir mətbəx. Çox super bir evdir həqiqətən də. Evdə nə görürsünüzsə əşyalar qalacaq, bütün otaqları genişdir. Təmir ideal səviyyədədir. Yəni tam yaşayışlı, əşyalı, bütün xərcləri ödənilmiş bu qiymətə bazarda belə bir ev yoxdur. İkinci növbəti ev yoxdur. Marşrut dayanacağına çox yaxın yerdədir. Birinci mərtəbədə yerləşən geniş bir sanuzel, tam təchizatdır. Pilləkənlərin alt hissəsində şkaf üçün yer, geniş koridor sahəsi, otaqlar koridorla paylaşılır və burada belə bir görünüşü var ki, gördüyünüz kimi kifayət qədər geniş bir koridoru var. İkinci mərtəbəyə qalxan pilləkənlər və həyətyanı sahəsini də sizlərə təqdim edim. Vaxt itirmədən dəyərli izləyicilərimiz, həyətyanı sahəsini təqdim edib ikinci mərtəbəyə qalxacağıq. İzləmədə olun. Həyətyanı sahəsinin genişliyinə baxın. 2-3 maşın tam rahat həyətə daxil ola bilir. Burada istəsəz besetka da yığdıra bilərsiniz. Kanalizasiya mərkəzidir. Digər kommunallar, su, işıq, qaz daimidir, fasiləsizdir. Ehtiyat su çəninə kimi var. Baxın, belə bir xarici fasad görünüşü var. Mərtəbələr arası monolit betondur. Ünvan Masazır qəsəbəsi, General Akim Abbasov küçəsindən, eyni zamanda Şəhid Zaur Həsənov küçəsinə yaxın yerdədir. Marşrut dayanacağından 50-60 metrlik məsafədə hündür yerdədir. Dəyərli izləyicilərimiz, qiymət 122 min manata tam əşyalı. Əşyasız da qiyməti danışmaq olar və qeyd edim ki, əşyaların hamısı yepyenidir. Yəni yeni əşyalardır. Ev illərin evidir. Əşyalar yenidir. Sadəcə olaraq təcili pul lazım olduğu üçün bu qiymətə satılır və təqdim olunan qiymətdə əgər ev axtarırsınızsa, bu qiymətə satışda yaşayışlı, belə bir geniş həyətyanı sahəsi olan, otaqları geniş olan ikinci bir ev yoxdur. Dəyərli izləyicilərimiz, indi isə sizə evimizin ikinci mərtəbəsini təqdim edirəm. Bir daha da qeyd edirəm, evdə nə görürsünüzsə qalacaq. Çox super bir təklifdir. Bu təklifdən yararlanın. Böyük yataq otağı, qonaq otağı ölçüsündə olan böyük bir yataq otağı var. Bu yataq otağının üstünlüyü nədir? Eyvan sahəsinə çıxışının olmağı. Burada növbəti yataq otağımız kiçik yataq otağıdır. Yəni buranın əlavə avadanlığı yığmaq məqsədi üçün istifadə olunur. Bura növbəti yataq otağıdır. Çox gözəl, əla bir təklifdir. Kombisinə kimi var, döşəməsi laminatdır və sanuzel. Dəyərli izləyicilərimiz, sənəd kupçadır. Evdə gördüyünüz bütün avadanlıqla birlikdə satılır. Qiymət 122 min manatdır. Əşyasız da qiyməti danışmaq olar. Sağ olun, salamat qalın.